Bugün İsmayıllı Dövlət Peşə Təhsil Mərkəzində məzun günü qeyd olunub. Tədbirdə təhsil nazirinin müavini İdris İsayev, rayon rəhbərliyi, məzunlar və müəllimlər iştirak edib. Tədbirdə peşə məktəbinin yetişdirdiyi kadrlardan, onların cəmiyyətimizdəki yerindən danışılıb. Bizim peşə təhsil müəssisələrimizdə təxminən 25 mindən artıq tələbə təhsil alır. Onun yarısı bugün məzun olur. Yəni bu deməkdir ki, həmin şəxslər təhsil müəssisələrini bitirərək əmək bazarına, əmək fəaliyyətinə başlayırlar. Müəyyən bir qism tələbələrimiz isə daha yüksək səviyyəli təhsilin alınması üçün digər təhsil pillələrinə müraciət edirlər. Peşə təhsili əmək bazarına yaxın olan bir təhsil pilləsidir. Bu da onu göstərir ki, bu təhsil ocağını bitirən əksər tələbələr əmək bazarında daha tez iş tapır və öz uğurlu karyerasını qurmağa başlayır. Əgər o ali təhsil müəssisələrində əmək bazarından, təhsildən əmək bazarına keçid təxminən bir il, yarım, iki il təşkil edirsə, peşə təhsil müəssisələrində bu iki dəfə aşağıdır. Mən bizim gənclərimizə üst tutaraq onlara tövsiyə edərdim ki, peşə təhsil müəssisələrinə üst tutsunlar, onlar peşə təhsilini almış olsunlar və bu maraq il və il artır. Bu il İsmayıllı Dövlət Peşə Təhsil Mərkəzində 140 nəfər məzun adını qazanıb. Onlardan 12 nəfəri artıq təcrübə keçərək işə götürən müəssisələr tərəfindən işlə təmin olunub. Bugün biz İsmayıllı Dövlət Peşə Təhsili Müəssisəsində bu birgə fəaliyyətin bir bariz nümunəsini görürük. Ondan artıq şirkət bu peşə təhsili müəssisəsi ilə işləyir. Mərkəzin məzunlarından şəhid və qazi olanlar da var. Tural Şıxızadə 44 günlük vətən müharibəsində iştirak edərək şəhidlik zirvəsinə ucalıb. Bundan əlavə mərkəzin tələbələri İlqar Eldarov və Mərdan Babayev döyüşlərdə fəal iştirak ediblər. Məzun adını qazanan tələbələr isə bu özəl günün sevinç və həyəcanını Baku TV ilə bölüşüblər. Çox həyəcanlıyam, yəni çox sağ olsun ki, bizim Orxan müəllim yəni bizə bütün turizmin sirlərini öyrətdiyinə görə də ona qat-qat minnətdarıq, təşəkkür edirik onlara. Xalçaçılığın sirlərini öyrəndim dərindən, bunun üçün müəlliməmə təşəkkür edirəm, rəhbərliyimizə təşəkkür edirəm ki, bizə şans yaratdı ki, bacarıqlı olan millilərimizə yaşadaq. Tədbirdə məzunların hazırladıqları əl işləri nümayiş olunub. Sonda təhsili sayəsində uğur qazanan tələbə və müəllimlər diplom və fəxri fərmanlarla təltif olunublar.